Gözəldir maşallah, həqiqətən. Dostlar, sizləri Abşeron rayonu Məhəmmədli qəsəbəsindən salamlayıram. Yeni satışa çıxmış evlərlə tanış etməyə gəlmişəm. Yəni gördüyünüz bu evdən 4 ədəddir. Qiymət olaraq da ikisinə aiddir. Yəni 95 min, 95 min. Qabaq ölçülər, yəni qabaq ərazilərdə var. Onlar da 100 minlə satışa çıxıb. İki qardaşa və yaxud da iki bacı iki qardaşa, dörd bacı dörd qardaşa qismət olması evlərdir. Həqiqətən çox səliqəli evlərdir. Kim alarsa Allah xeyrin versin. 4 otaq, bir mətbəx, koridor, hamam ayaqoldan ibarətdir. Qiymət 95 min manat. İnşallah alıcıya endirim də olacaq. Sənədlər də ki, paket kupça, torpağın da, evin də kupçası var. İpotekaya yarayır. Geniş balkon mövcuddur burada. Yəni 1 metrlik balkon deyil. Həqiqətən genişdir, ürək açandır. Daxil oluruq. Bəzi evlərdə nəyə görə deyirəm 1 metr? Bəzi evlərdə 1 metr olur balkon. Yəni adı olur balkon, amma burada genişdir. Elə özü də balkondur. Mətbəx, xanımlara doğma olan ərazi, balkona çıxış var. Bu bir yataq otağıdır. İşıqlı evdir, ürək açan evdir. Bu gördüyünüz ikinci yataq otağıdır, geniş və səliqəli. Üçüncü yataq otağı. Hamam ayaq yolu. Burada da geniş qonaq otağı mövcuddur. Əlaqə nömrəmi səhifəmdə qeyd etmişəm. Fikir ciddiliyi varsa mənimlə əlaqə saxlayın. Hər büdcəyə, hər istəyə uyğun satışda evlərimiz var. Videonu izlədiyiniz üçün təşəkkür edirəm.